Hafta sonu görüş olacak, ayın 14-də Brüsseldə liderler səviyyəsində. Maraqlıdır ki, erməni silahlı qüvvələri, ümumiyyətlə erməni siyasəti hazırda nəyə nail olmaq istəyir? Bu təxribatlarla yenidən Azərbaycan ərazilərinə soxulmağı mı hədəfləyirlər, yoxsa ümumi gərginliyi yaratmaqda maraqlıdırlar? Hansını almaq istəyirlər? Bax, həmin bayaq qeyd etdiyim yenidən o zod mədənlərinə sahib çıxmaqdır. Digər tərəfdən siz deyən məsələ də var ki, siyasi məsələsidir bunun. Bütövlüklə danışıqlarda müəyyən qədər ermənilərin demək olar ki, o şantaj apardığı siyasətin nəticəsində onlara üstünlük verilməsidir. Bilirsiniz ki, ayın 14-dən əlavə uzaqda, yəni daha sonra Moskvada görüşlər gözlənilir ki, hansı ki Paşinyanın 9 mayda Moskvada paradda iştirakından sonra təlimat alıb və həmin o təlimatlara əsasən maksimum qədər Qərbin və Avropanın verdiyi təkliflər paketindən müəyyən qədər çəkinməkdir. Bu baxımdan, məhz bax bugün də yenə də provokasiyalar başladı Ermənistan ordusu tərəfindən, yenə də Azərbaycanın qoşunları istiqamətinə atəşlər açıldı ki, nəticəsində, cavab vermə nəticəsində Ermənistan tərəfi 2 yaralı bugün aldı. Qazandılar o 2 yaralını, hal-hazırda birinin vəziyyəti olduqca ağırdır, digərsə orta ağırdır. Yəni daha çox çalışırlar provokasiyaları həmin istiqamətdə artırmaqla. Mən belə başa düşürəm ki, elə onlar istəyirlər ki, hardasa bir əskəri, kəskəri həlak olsun ki, bunu da əllərinə bayraq edərək, ayın 14-də Brüsseldə bu məsələni gündəmə stola gətirərək Azərbaycanı yenə də vəziyyətin gərginləşdirməsində günahlandırsınlar. Təbii ki, indi bunların sual yaranacaqdır. Bəs məqsəd nədir? Yaxşı, burada maraqları nədir ki, bu sərhəddə bu gedən vəziyyəti gərginləşdirsən. Biz bununla bağlı hələ biz neçə dəfələr də burada da studiyada müzakirə eləmişdik ki, may ayından vəziyyət eskalasiya ağırlaşacaq və bu çətinlik, bu ağır qarşı durmalar düz iyuna qədər davam edəcəkdir. Yenə də burada məqsədlərdən biri Paşinyanın oldu ki, Rusiyanın tapşırığı ilə, yəni Rusiya etdiyi səfərlə bağlı son aldı təlimatlara və məlumatlara görə gəlib arada vəziyyəti sərhəddə gərginləşdirəcəkdir və bugün də həmin vəziyyət davam edir.